Yaxın günlərdə ağır ürək damar əməliyyatlarını və orqan köçürməsini yüksək səviyyədə həyata keçirən xəstəxanaların sırasına Məlhəm Beynəlxalq Hospitalı da qatılacaq. Hospitalın baş direktoru Ələddin Caparov deyir ki, ümumi sahəsi 28 min kvadrat metr olan hospitalı digər xəstəxanalardan ən son cihazların olması fərqləndirir. Bura bütün texnika və cihazlar Almaniyadan gətirilib. Ürək damar sistemində və beyində aparılan ən mürəkkəb əməliyyatları biz burada icra etməyi planlayırıq. Onun üçün də hər cür avadanlıqlar quraşdırılıb, orqan nəqli zallarımız tam hazır vəziyyətdədir. Ürək əməliyyatlarını aparacağımız bütün avadanlıqlar artıq gətirilib, quraşdırılmışdır. Tam hazır vəziyyətdə işə başlamağa hazırıq. Xəstəxana geniş spektrlidir. Burada ürək damar cərrahiyyəsi ilə yanaşı mama ginekologiya, təcili tibbi yardım, reanimasiya, ümumi cərrahiyyə, neyro cərrahiyyə, daxili xəstəliklər, hemodializ, mərkəzi sterilizasiya kimi əsas tibbi xidmət sahələri fəaliyyət göstərəcək. Doğum şöbəsində transport küveyzi də var ki, bu da vaxtından əvvəl doğulmuş uşaqların daşınmasını təhlükəsiz edir və daşına bilən reanimasiyanı əvəz edir. Burada 100-dən çox ixtisaslı həkim çalışacaq. 120 nəfəri həkim heyətidir. Həkim heyətimiz demək olar ki, Respublikada tanınmış həkimlər və xüsusən də xaricdə təhsil alınmış həkimlər seçilmişdir. Gələcəkdə iş müddətində Almaniyanın və Türkiyənin aparıcı klinikaları ilə əməkdaşlıq edib, həkimlərin bura dəvət edilməsi, təcrübə mübadiləsi şəraitində birgə çalışmağı düşünürük. Yaxın günlərdə Məlhəm Hospitalda koronavirus testlərinin aparılmasına start veriləcək. Xəstəxanada həm PCR, həm də seroloji testlər də aparılacaq. Hospitalda aparılan testlərin üstünlüyü ondadır ki, istənilən şəxs COVID-19 testinin cavabını 2 saat ərzində öyrənə biləcək. Sevinc Əmizadə, Seymur Quliyev, CBC.